الحمد لله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، الفتح سورası 20-21. آيالر الله تعالى buyurur: وعدكم الله مغانم كثيرة تأخذونها فعجل لكم هذه وكف أيدي الناس عنكم ولتكون آية للمؤمنين ويهديكم صراطا مستقيما. Allah size çox qənimətlər vəd buyurmuşdur. Siz onları əldə edəcəksiniz. Xeybərdəki bu qəniməti isə sizə tezliklə verdi. Möminlərə ibrət dərsi olsun və sizi doğru yola çıxartsın deyə Allah insanların sizə qarşı uzanmış əllərini kəsti. Xeybərdə müttəfiqlərin yaxud Məkkə müşriklərinin müqavimətini qırdı. Və uxra ləm təqdiru aleyhə qad əhatəllahu bihə və kənəllahu alə kulli şeyin qadirə. Allah sizə hələ əldə edə bilmədiyiniz başqa qənimətlər də Məkkənin fəthini yaxud Hüneyni vuruşunu, İranın fəthi və sonrakı neçə döyüşlər zamanı əldə ediləcək qənimətlər vəd buyurmuşdur. Allah onları öz elmi ilə ehtiva etmişdir. Allah hər şeyə qadirdir. Mübarəkur Rahimullah ünvan açaraq buyurur ki, Əl-bişəratu bil-məğanimil kəthira və çoxlu qənimətlərin əldə edilməsi ilə müjdənin olunması. Qala Mücahidun fi qavlihi ta'ala, Mücahid rahimullah bu ayə haqqında deyir ki, Va'adakumullahu məğanime kəthiratən təəxudunəhə. Allah sizə çox qənimətlər vəd buyurmuşdur. Hiyə cəmi'ul məğanimi iləl-yom. Bu günə qədər olan bütün qənimətlərdir. Fəəccələ ləkum hədihi. Bu qəniməti isə sizə tezliklə verdi. Yəni, fəthə Xeybər, yəni Xeybər fəthini. Bu qəniməti sizə tezliklə verdi. Yəni, bundan nəzərdə tutulan Xeybərin fəthidir. وَرَوَ الْعَوْفِيُّ عَنِ ابْنِ عَبَّاسٍ رَضِيَ اللّٰهُ عَنْهُمَا فَعَجَّلَ لَكُمْ هَذِهِ Avfi ibn Abbas radiyallahu anhümədən rəvayət edərək deyir ki, bunu sizə tezləşdirdi, bu qəniməti. Yəni, sulhəl Hüdeybiyyə. Yəni, Hüdeybiyyə sülhünü. Və kəffə əydiyən nəsi ankum. İnsanların sizə qarşı uzanmış əllərini kəsti. Ey, ləm yənəlkum su'un mimmə kənə ə'dəukum azmaruhu ləkum minəl muharabəti vəl qitəli. Yəni, sizə heç bir pislik toxunmadı. Düşmənlərinizin sizin üçün gizlətdiyi müharibələr, döyüşlər, döyüşlərdən, müharibələrdən sizə heç bir pislik toxunmadı. Və kəzəlikə kəffə əydiyən nəsi ankum. Həmçinin onların əllərini kəsti. Yəni, onların sizə qarşı uzanmış əllərini kəsti. Əllədinə xalləftumuhum və ra'a zuhurikum ən iyalikum və harimikum. Hansı ki, onları arxada buraxmışdınız və onların ailələrinizə və məhrəmlərinizə uzanmış əllərini kəsti və litəkunə əyətən lil mümininə. Və həmçinə ayədə keçir ki, və bu da möminlər üçün bir ibrət olsun deyə. Möminlərə ibrət dərsi olsun deyə. Ey yətəbirunə bizəlik, yəni möminlər bununla ibrət alsınlar. Fə innə Allah-u Teala hafizuhum
وناصرهم على سائر الأعداء مع قلة عددهم. Yəni Allah Teala onları qoruyandır və onlara yardım edəndir. Digər düşmənlərə qarşı və bunların da sayının azlığına baxmayaraq. Yəni müsəlmanların sayının azlığına baxmayaraq bütün düşmənlərə qarşı Allah Teala onları qoruyan və yardım edəndir. Və liya'lamu bi sani'illahi hada bihim ennehu'l alimu bi avaqibil umur. Və onlar bununla Allahın bu fiilini bilsinlər. Bilsinlər ki, bununla Allah Teala bütün işlərin aqibətini bilir. Və ennel xiyarata fimə yaxtaruhu li ibadihil müminin. Və xeyir də Allah Teala'nın müminler için seçtiğindedir. Ve in karihuhu fi zahir. Onlar bunu zahirde hoşlamasalardı. Nece ki Allah Teala buyurur: "Ve asa en tekrahu şey'en ve huve hayrun lekum." Olabilsin sizin hoşlamadığınız şeyde sizin için hayır vardır. Ve yehdiyekum sıratan mustakime. Ve sizi doğru yola çıkartsın diye. Ey bi sebebi inqiyadikum li emrihi ve ittiba'ikum ta'atuhu ve muvafaqatikum rasuluhu sallallahu aleyhi ve sellem. Yani sizin onun emrine boyun eğersiniz diye ve ona itaat ederek itaatine tabi olasınız ve Resuluna muvafık olasınız diye Allah Teala insanların size karşı uzanmış ellerini kesti. Bundan sonra Mübarəkfur Rahimullah ünvan açaraq buyurur ki, Əl-bişaratu bi-cəmi'il futuhati ilə yevmil qiyamə. Qiyamət gününə dək olacaq bütün fətlərlə müjdənin olunması. Və qavluhu təbarikə və teala və Allah Teala'nın sözü və uxra ləm təqdiru aleyhə qad əhatəllahu bihə və kənəllahu alə kulli şeyin qadirə. Allah sizə hələ əldə edə bilmədiyiniz başqa qənimətlər də vəd buyurmuşdur. Allah onlar öz elmi ilə ehtiva etmişdir. Allah hər şeyə qadirdir. Ey və qənimətən uxra və fəthən əxərə müəyyənə ləm təkunu təqdiruna aleyhə. Və həmçin digər qənimət və həmçinin başqa bir fəth, müəyyən bir fəthi siz onu edə bilməzdiniz, yəni ona gücünüz çatmazdı. Allah Teala onu sizə asanlaşdırdı və Allah Teala onu sizin üçün əhatə etdi. Fə innəhu Teala yarzuqu ibadəhul müttəqin lehu min haythu la yahtasibun. Çünki Allah Teala müttəqi bəndələrinə onların hesab etmədiyi şey hesab etmədiyi yerdən ruziləndirir. Və qad ixtəlafəl müfəssirun fi hadil ganimə mal murad biha. Artıq alimlər bu qənimət haqqında ixtilaf ediblər təfsirçilər, nəzərdə tutulan hansı qənimətdir. Qaləl-Avfi an İbn Abbas radiyallahu anhümə hiyə Xeybar. Avfi İbn Abbas radiyallahu anhümə rəvayət edərək deyir ki, bu qənimət Xeybər qənimətidir. Və hədə və alə qovni fi qovni azə və cəl fəəccələ ləkum hədihi. Və bunu isə sizin üçün tezləşdirdi. İnnəhə sulhul hüdeybiyyə, hüdeybiyyə sülhüdür. Tezləşdirilən. Və buna əsasən bu xeybərdir və tezləşdirilən isə hüdeybiyyə sülhüdür. Və qaləhu Dəhhaq və İbn İshaq və Abdurrahman İbn Zeyd İbn Əsləm. Və bunu Dəhhaq İbn İshaq və Abdurrahman İbn Zeyd İbn Əsləm söyləmişlər. Və qalə qatar dedik ki, Məkkə. Məkkənin fəthidir. Vaxtarahu İbn Cərir, İbn Cərir də bu görüşü seçmişdir. Və qal İbn Əbi Leylə və Həsən Basri, hiyə Fəris və Rum. İbn Əbi Leylə, Həsən Basri isə deyirlər ki, bu Farslar və Rumlardır. Və qalə Mücahid, Mücahid Rahimə Allah isə deyir ki, hiyə kullu fəthin və qanimətin ilə yevmil qiyamə. Qiyamət gününə qədər olacaq bütün fəth və qənimətdir. Bütün fəthlər və qənimətlərdir. وروى أبو داود الطيالسي عن ابن عباس رضي الله عنهما وأخرى لم تقدر عليها قد أحاط الله بها
قال هذه الفتوح التي تفتح إلى اليوم. أبو داود طيالسي ابن عباس رضي الله عنهما'dan rivayet ederek der ki bu ayet hakkında ve uhra lem takdiru aleyha ve Allah size hele elde edebilmediğiniz başka ganimetler de vaat buyurmuştur. Allah onları öz elmiyle ihate etmiştir. Allah her şeye kadirdir ve buyurur ki hadi'l futuhu lati tuftahu ila'l yom. Bugüne kadar olunan fethlerdir. Bugüne kadar olunan fethlerdir. Ülkelerin fethi olunmasıdır. Bununla kifayetlenir. Allah'tan şükür. Allah'a emanet olun. Sallallahu aleyhi ve sellem. Muhammed ve ala alihi ve sahbihi ve sellem.